Her vaxtınız xeyir olsun. Hörmətli xanımlar, hörmətli bəylər. Həm də hər vaxtınız xeyir olsunun cavabı da aqibətiniz xeyir olsundur. Allah millətimizin aqibətini xeyir eləsin inşallah. Bugün dünyanın uğrunda çalışdığı məsələlərin bünövrəsini məndən öncəki natiqlərin qeyd etdiyi kimi bizim liderimiz Məhəmməd Əmin Rəsulzadə insanlara hürriyet, milletlere istiqlal şuarı ilə gətirdi dünyaya. Bugünkü bu mitingdə iştirak edənlərə məndən öncəkilər təşəkkür bildirdi, mən də təşəkkür bildirirəm. Amma bu mitingdən bağlı dünən Azərbaycan Respublikasının baş prokurorunun çox maraqlı bir açıqlaması var, xəbərdarlığı var. Mən ona öncədən həmin müəlliflərə, o mətni hazırlayanlara təşəkkürümü bildirirəm. Təşəkkürümün mənasını deyəcəm. Amma həm də mən də bir xəbərdarlıq eləmək istəyirəm. Bugünkü mitinglə bağlı baş prokurorluqdan olan xəbərdarlıqda deyilir ki, milli, dini, irqi, ayrı seçkiliyə yol verməmək tövsiyə olunur bizə. Deməli, dolayısıyla bu xəbərdarlıqda bu hakimiyyətin bu millətə, bu millətin inanclarına və bu irqə aid olmadığını təsdiq edir. Buna görə onlara təşəkkür düşür. Amma həm də xəbərdarlıq eləyirik ki, Azərbaycanda adətən vəzifəli dövlət məmurlarına müraciət edərkən hörmətli sözündən istifadə eləyirik. Deyirik ki, hörmətli baş prokuror, hörmətli baş nazir, hörmətli icra başçıları və s. Bu adamlara elə gəlir ki, o baş sözləri bunların öz başlarına aiddir. Çox böyük səhvə yol verirlər. Əgər ölkənin baş nazirinin başı çiyninin üstündə olsaydı, onun başına bu oyunlar gəlməzdi. Əgər ölkənin baş prokurorunun doğrudan da başı yerində olsaydı, Azərbaycanda bugünkü hüquq mühafizə orqanlarında işləyənlər onu başqa yerə göndərərdilər. Bugünkü icra başçıları, onlara elə gəlir ki, güya ki, onların haqqında sərəncam verirlər, onları başçı təyin edirlər, sən demə, həmin ərazidə, həmin bölgədə, həmin rayonda ən başı yerində olan adam bu adamlardır. Bir baxın onlara. Bir baxın görün, onlar doğrudan da nədənsə başları çıxır. Bir neçə gündən sonra böyük şəhərlərimizdən birisində, Sumqayıtda icra başçısı İlham Əliyevin ad günü ilə bağlı, yəqin ki Sumqayıtdan Bakıya qədər bu bir neçə kilometr uzunluğunda tort istehsal eləyəcək. Bax, budur icra başçısının fəaliyyəti və başları. Əcəbə bunları kim təyin edir? Bunlar kimin kadrlarıdır? Bunlar hardan gəlirlər? O saxta seçkilərdən, o saxta diplomlardan, o saxta dərmanlardan, o saxta adamlardan, o saxta məktəblərdən və s. Bir neçə il öncə çox hörmətli millət vəkili Fəna Hüseynin sosial əmək müdafiə, nə bilim, uzun bir adı olan nazirliyi ilə bağlı məhkəməyə müraciəti vardı. Məhkəmə onun iddiasını təmin eləmədi. Sağ olsun Səlim Müslümov. Bu günlərdə, bütövlükdə Fəna Hüseynin dediklərinin hamısını təsdiq elədi bütün Respublika üzrə. Daha məhkəməyə ehtiyac qalmadı. Və yaxud bizim təhsil nazirimizlə bağlı və yaxud illərlə biz deyirdik, biraz bundan öncə də bir nəğmədə səsləndiyi kimi əsgər ölümlərdən son verək, Azərbaycanda hərbi siyasət, Azərbaycan Müdafiə Nazirliyinin kadr siyasəti yerində olsun. Və bütün bunların hamısı millətin istəyi idi. Kadr siyasətinin Müdafiə Nazirliyində bərbad olunması cəmisi 24 saat ərzində təsdiqləndi. Təzə nazir gələn kimi bəlli oldu ki, heç kəs yerində deyilmiş. Bəlli oldu ki, ümumiyyətlə burada nazirliyin olub olmadığı da bilinmir. Siz görün, əgər bir nazirlikdə bu məsələlər belə həll olunursa, ölkədə bir balaca dəyişiklik olmaqdan ötürü o müəllimlərimizin, onları saxtakarlığa məcbur eləyən rəhbərliyin əgər imkanlarını məhdudlaşdırsaq biz nələr baş verər? Azərbaycanda bütövlükdə hər şey öz yerini tapar. Ona görə də bugün bütövlükdə bugünkü mitingin əsas ideyası və fikrinə uyğun olaraq da həm də o məsələyə xüsusi qiymət vermək lazımdır ki, biz
qiymətlərin artırılmasına yox deyirik və tələb eləyirik ki, bütün bunların hamısı həm də özünün müsbət həllini tapsın. Mediada belə bir informasiya oldu, hər kəs yəqin tanış oldu bundan ki, sən demə, Tarif Şurası yanacağın qiymətini qaldıran gecə gündüz həmin gün dövlət başçısı işdə olmayıb. Oxuduz yəqin ki bunu. Bəlkə də doğrudan da eyham idi, bilmirəm. Amma çox aparıcı bir mətbuatda və çox aparıcı bir adamın sözündən idi. Bu xüsusi olaraq deyilirdi. Əgər doğrudan da işdə olmayıbsa, Tarif Şurası bütün bunları eləyibsə, deməli bunu düzəltmək imkanı var.